Davam edirik. Heydər Əliyev Beynəlxalq Aeroportunda ölkəmizə gələn turistləri uşaqlar qarşılayıb. 1 iyun Uşaqların Beynəlxalq Müdafiəsi Günü münasibəti ilə hava limanında asan viza xidmətində çalışan əməkdaşların yerini balaca könüllülər tutub. Bu təşəbbüs həm əcnəbi qonaqlarda təbəssüm yaradıb, həm də uşaqlara unudulmaz xatirə olub. Gəlin həmin balacaların məsuliyyətli fəaliyyətini süjetdən izləyək. Xaricdən gələn qonaqlara viza verib yola saldıq. Bugün biz asan vizada insanlara növbə verdik. Bəli, əcnəbi qonaqlarımızı bu dəfə asan viza əməkdaşları əvəzinə uşaqlar qarşıladılar. 1 iyun Uşaqların Beynəlxalq Müdafiəsi Günü ilə əlaqədar sosial təşəbbüslə çıxış edən Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin İnnovasiyalar Mərkəzi balalarımıza maraqlı gün bəxş etdi. Azərbaycanda uşaq günüdür və bu gözəl bayramda iştirak etməkdən böyük sevinç duyuram. Gələcəyə can atan bu qədər uşağı görmək çox xoşdur. Bu xüsusi gündə bütün uşaqlara ən xoş arzularımı bildirirəm. Asan vizada xüsusi gün, kiçik yaş, böyük missiya təşəbbüsü Asan Xidmət brendinin sosial məsuliyyət tədbirlərinə önəminin artırılması baxımından atılan növbəti addımdır. Aysel Abbasova, ASTV Xəbər.